Salam əz müştərilər, əz qardaşlar. Hoş gördük hər birinizi. Əz müştərilər, bugün fevralın 20-si, 2024-cü il. Buyurun, baxın. Bax belə, qardaşın dediyinə görə, 3-cü qarına erkək balalı birinə satılır. Südü səhər axşam 12 litr. Qiyməti 2050 manata deyir. Real alan olsa, qiymətdə razılaşma yeri var. Buyurun, baxın. Orta bir maldır. Nə yekə deyir, nə balaca deyir. Orta bir maldır. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Üçüncü qarına doğub, təzə doğub. Sahibinin dediyinə görə 12 litr süd verir səhər axşam. Qiyməti 2050 manata deyilir. Real alan olsa qiymətlə razılaşma yeri olacaq. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın. Kanalımıza da abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Ünvan Cəlləbat rayonu. Buyurun, baxın, almaq istəyənlər əlaqə saxlaya bilər.